Senarist, rejissor, yazıcı, əməkdar incisənət xadimi, xalq artisti Həsən Seyidbəyli. Uzun illər Kinematografçılar İttifaqı İdarə Heyətinin sədri olmuş bu unudulmaz şəxsiyyət haqqında düşünəndə onun geniş şaxəli yaradıcılıq yolu göz önündə canlanır. Kino rejissor kimi də, yazıcı kimi də çox uğurlara imza atmış, nailiyyətlər qazanmış Həsən Seyidbəylinin mənəvi dünyamızın formalaşmasında böyük xidmətləri var. O, Azərbaycan kinosunun aparıcı rejissorlarından və ədəbiyyatımızın görkəmli nümayəndələrindən biri olub. Hər iki sahədəki yaradıcılığını araşdırarkən heyrətlənməyə bilmirsən. Elə mövzulara toxunur, elə bəşəri ideyalara söykənib ki, həmişə yaşardı, həmişə seviləndi. Həsən Seyidbəyli 1920-ci ilin 22 dekabrında Bakıda anadan olub. Kiçik yaşlarından kinoya, ədəbiyyata böyük marağı olub. Əvvəlcə Sankt-Peterburqda kino mühəndisləri institutunda, sonra isə Moskva Dövlət Kinematografiya İnstitutunun kino rejissorluq fakültəsində təhsil alıb. 1943-cü ildən Bakı kinostudiyasında işləyən Həsən Seyidbəyli bir sıra rəngli kino oçeklər, qısa metrajlı filmlər çəkməyə başlayıb. Həsən Seyidbəylini tanıyanlar söyləyirlər ki, Likvin səmərəli həyatsevər təbiəti onun yaradıcılığına hakim olub. Bu səbəbdən əsərlərində həmişə milli ruh lövbər salıb. Tariximizə, adət-ənənəmizə, soykökümüzə olan marağı, dürüst münasibəti əsərlərində öz əksini tapıb. Həsən Seyidbəyli son dərəcə həssas, duyumlu, yurtsevər, torpağa bağlı bir şəxsiyyət idi. Ötən əsrdə 37-ci il repressiyalarının doğurduğu faciələri yaşamaq, zülmün üstünə getmək həyat bahasına başa gəlirdi. Həyat Həsən Seyidbəyli bunu bacardı. Bugün də onun bir rejissor kimi çəkdiyi, senarist olduğu filmlərə baxanda gizli məktəblərlə böyük mənalar bildirməyi, tamaşaçını heyrətləndirir. Həsən Seyidbəylinin bədii əsərləri, filmləri milli tariximizin bədii sərnaməsidir. Həsən Seyidbəylinin senarisi əsasında Doğma Xalqımız, Qızlar Dönəş Altında filmləri çəkilib. Uzaq Sahillərdə filmi isə bu istedarlı yazıçının uğurlu adımlarından biridir. Tofiq Tağzadənin çox orijinal quruluş verdiyi, 1958-ci ildə ekranlarda nümayiş etdirilən film müəlliflərinə böyük şöhrət gətirdi. Telefonçu Qız, Kimi Daha Çox Sevirik, Möcüzələr Adası, Sən Niyə Susursan, O Qızı Tapın, Xoşbəxtlik Qayğıları adlı filmlərin senari müəllifi də, rejissoru da Həsən Seyidbəylinin özüdür. Onun rejissorluğu ilə doğulan və milli kino tariximizin qızıl fonduna daxil olan Bizim Cəbiş Müəllim və Nəsimli filmləri böyük şöhrət qazandı. Həsən Seyidbəyli həm də görkəmli yazıcı idi. Cəfədən cəfəyə illər keçir, uzaq sahillərdə, tərsanə, çək povest və romanları da ona böyük şöhrət gətirmişdi. Çəkdiyi filmlərə bu gündə baxılır və hər dəfə tamaşaçıya təzə görünür. Böyük sənətkar cəmi 59 il yaşadı. Əsərlərinin yaşı isə daha çoxdur. Yaşatdıqları qocaldıqca o özü də qocalır.